Salam, hər vaxtınız xeyirli olsun. Hörmətli kanalımızda izləyicilərimiz. Bir otaqlı həyət evimiz satışa çıxarılıbdır. Zəhmət olmasa videomuza baxın sonuna qədər. Videonun daxilində ətraflı qeyd edəcəm. Evin içərisində doğru hərəkət eləyin. Belə bir mətbəxi var. Xırdalan şəhərində yerləşir. Bazar Ustor marketə yaxın bir ərazidə yerləşir. Çox rahat bir yerdə yerləşir, həqiqətən yerləşmə yeri əladır. Asfalt küçəsi var, dayanacaqla bir dəqiqəlik məsafədə yerləşir. Sanitar qovşaqdır. Təmirli səliqəli evdir. Səliqəli evdir, bir otaqlıdır, qupcalıdır. Əşyaları ilə birgə 20.000 manata satılır. Əşyasız 17.000 manata satılır. Sənədi qupcadır. Kanalımıza abunə olun. Hər gün belə gözəl həyət evləri çəkib paylaşırıq kanalımızda. Kanalımıza abunə olunun. Abunə olun ki, ilk olaraq sizə məlumat gəlsin. Yeni evlərimiz satışa çıxanda. Gözəl əşyaları var. Əşyalarla birgə 20.000 manat. Əşyasız 17.000 manata təklif olunur. Sənəd qupca. Bugünə bu qədər. Sağ olun, salamat qalın.